Salam dostlar, bugünləri sizə Türkiyə istehsalı olan Aromax markasının Universal Cleaner, yəni ümumi təmizləyici məhsulunu təqdim eləmək istəyirik. Məhsul avtomobilin interyerində, daxilində dəri, plastik, döşəmə hissələrinin təmizlənməsi üçün istifadə olunur və effektiv nəticə verir. Gəlin, döşəmə hissəsində olan bir ismi test edək və nəticəyə baxaq. Burada gördüyünüz kimi top ləkələri var və digər tuz ləkələri var, çift ləkələri var. Biz döşəmə hissəsinin bir ismində məhsulumuzu test edəcəyik və sizə nəticəni göstərəcəyik. Gördüyünüz kimi dostlar, avtomobilin döşəmə hissəsində olan çətin ləkələr aradan qalxdı və döşəmə hissəsi əvvəlki vəziyyətini bərpa etdi. Təşəkkürlər. Thank you.